Xoş gördük. 28 fevral 2024-cü il tarixində canlı verilişimizə başlayırıq. Mövzu Rusiyadakı mart ayında nəzərə tutulan seçki, Rusiyada olan azərbaycanlı milyarderlər və Putinin yaxın milyarderi iş adamının Azərbaycan prezident ailəsi ilə qudalığı, qohumluğu, bütün bunlar barəsində danışacağıq və həm söhbətim Amerika Birleşmiş Ştatlarından İlqar Hacıyevdir. İlqar bəy, siz tanıyırsınız, Akkord'un gerçək sahibi və eləcə də Rusiyada uzun illər iş adamı kimi çalışmış, biznesləri də orada əlindən alınmışdır və nəticədə Amerika Birleşmiş Ştatlarına hicrət, mühacirət etmək artıq məcburiyyətini yaşadı. İlqar bəy, sizi salamlayıram. Salam Tural bəy, salam Azərbaycan xalqı, axşamınız xeyir olsun. Düşünürəm ki, siz Rusiya barəsində çox yaxşı bilgilisiniz, orada yaşamısınız, işləmisiniz Rus oliqarxlarla, Putinin yaxınları ilə və digərlərindən fərqli olaraq siz daha yaxşı bilərsiniz Rusiyada nələr baş verir və verəcəkdir. Orada prezident seçkiləri keçiriləcəkdir mart ayının 14-də və bu seçkidə Azərbaycandakı seçki ilə fərqlənəcəkmi? Orada inqilab olması mümkündürmü? Putin hakimiyyətdən gedə bilərmi? Və onu hakimiyyətdən aparacaq qüvvələr kimlərdir? Xalqdırmı? Oliqarxlardırmı? Ordu generallardırmı? Yoxsa kəşfiyyət generallarıdır? Hamısı barəsində danışacağıq və məlumat çatdırım ki, Aleksey Navalny Rusiya müxalifətinin lideri və ən bariz nümunəsi hesab olunurdu. Həbsxanada idi. O, sabah yox, biri gün onun dəfni olacaqdır. Bildiyiniz kimi, iki həftindən çox idi ki, o həbsxanada öldürülmüşdü. Lakin ailəsinə onun meydini belə vermirdilər və onun ailəsinə, anasına meydi təhvil verirlər və mart ayının biri qəbirsanlıqda dəfn olacaqdır. Və verilən məlumatlara görə zallar belə verilmir İlqar bəy, onun dəfn mərasimi yox, bir anın mərasimi keçirməsi üçün, onunla vidalaşmaq üçün zallar belə verilmir. Mən indi Rusiya mediasından oxudum ki, bütün mərasim zallarına hər yerə tapşırıq verilib ki, siz nə badə Aleksey Navalny'nin dəfni üçün, onunla vidalaşmaq üçün bir zal verə bilərsiniz. Məcburiyyətdən artıq insanlar qəbirsanlığa gələcəklər. Bu qəbirsanlıq indi hansı məhdudiyyətlər qoyulacaq, onu da bilmirik. Mən nə görə bunun üzərində dururam və önəmli hesab edirəm? Bildiyiniz kimi, yəni bu cür liderlərin, tanınmış şəxslərin ölümünə üzülənlər və xüsusən də Rusiyada qəbirsanlıqda böyük bir izdiham yarada bilərlər. Məsələ bu da yəqin ki, qalbə siz də razılaşarsınız ki, Putin çox götür-qoy etdi ki, bunun mən meydini verim, verməyim. Nəyə görə vermirdi? Bu yalan söhbət idi ki, ekspertiz aparılır və s. O sadəcə qorxur ki, insanlar çox toplaşar, onun dəfninə gələrlər və bu da Putin hakimiyyəti üçün ciddi təhlükə yaranar. Və həmçinin Putinin yaxınlarından olan Godni Sanovun, onun İlham Əliyevlə qudalığı barəsində danışacağıq. Yəni bu iki ailə həmçinin artıq qohumluq əlaqələrindədirlər. Bu sosial şəbəkələrdə müxtəlif məlumatlar verilir ki, Godni Sanovun oğlu, qızıdır İlham Əliyevin, oğlu Heydər Əliyevin həyat yoldaşı. Amma İlqar bəy bildirir ki, o Godni Sanovun qızı deyil, amma Godni Sanovun yaxın qohumudur. İndi kimliyi barəsində özü əgər bilirsə, mən soruşacağım. Çünki önəmlidir. Dəyərli həmvətənlər, bildiyiniz kimi İlham Əliyev 3 övladının 3-ünü də Rusiyadan evləndiribdir. Həm qızı Leyla Əliyevanı, Araz Ağalarovun oğlu Emin Ağalarovla, həm digər qızı Arzu Əliyevanı, Rusiyalı milyarder, İlqar bəy siz düzəldin, Qurbanov. Aydın Qurbanov, Meymun Aydın deyirdilər ona, Səməd dədəsi, Meymun Aydın. Səməd Qurbanovla Arzu Əliyev evlənmişdi və təbii ki, indi səbəblərini İlqar bəy özü daha detallı açıqlayar ki, niyə ancaq İlham Əliyev Rusiya ilə evlənilir. Bir şey də qeyd edim ki, həm Leyla Əliyevə, həm Arzu Əliyevə artıq ayrılıblar. Rəsmiliyini bilmirəm, amma qeyri-rəsmi ayrılıblar, həm Emin Ağalarovdan, bəli o rəsmi,
Səməd Qurbanovdan da resmi, qeyri-resmi bilmirəm. Yəni bunu artıq İlhamın yanında Leyla Narzunu ora bura aparanda əvvəllər olurdu yanında Səməd Qurbanov. Amma indi yoxdur. Biz ailə məsələləri, şəxsi məsələlər ondan danışmaq fikrimiz yoxdur. Sadəcə olaraq bu dövlətin başında oturanların o keçmişdə siyasətə qaçdırıb bunları. Ona görə danışırıq. Bəli, o keçmişdə necə şahlar başqa ölkənin şahlarının qızları ilə öz oğlanlarını evləndirirdilər. Yəni eyni üsul idarə indi davam edir. Dəyərli izləyicilər, xahiş edirəm yayımı bəyənin, paylaşın, daha çox insan izləsin. Mən bir xeyli müddət ki canlı yayım etmirdim, sadəcə videolarla sizin qarşınızda idim, amma İlqar bəylə indi danışmaq məcburiyyətini hiss etdik və davamlı etməyə çalışırdım canlı yayımlarım. Azad Söz kanalına abunə deyilsə abunə olun. İlqar bəy, başlayaq Aleksey Navalnin ölümündən. Bax, onu niyə öldürdü, Rusiyada nə gözlənilir? İki gündən sonra 1 martda da Navalnin dəfni olacaqdı. İnsanlar gələcəkmi, bu inqilaba çevrilə bilərmi? Bunlardan biraz danışaq İlqar bəy, siz bilgilisiniz. Kral Bey, çok sağ olun. Bu görüşe göre çok sağ olun ki bugün vacib meseleler var, biz halkımıza onu açıklamalıyıq, danışmalıyıq. Halkımızın yani bütün dünyada baş verenlerden ve daxilde ne baş verirse bu oligarx ailelerin arasında onlardan biz vacibdir danışmağımız. Aleksey Navalny, biz bilirik ki Putin onu ayın 16-sı öldürdü. Ve çok biyabırçılıkla öldürdü. Putin Navalny'nin yüzüne baka baka, güle güle, mezelene mezelene öldü. Kişi kimi gayretli öldü. Aleksey Navalny artık bu Rusya'nın bir killeri var. Keçen de muhaciri öldürmüştü. Onu artık, ben biraz malumat veririm, halkımız bilsin. Yani artık Avrupa, Amerika razılık elde etmişler ki Aleksey Navalny, bir de iki tane Amerikanlını bu hemen killerine değişmeye. Onu da demeli artık bu Tucker Carlson'ın interviusunda da Putin demişti. Söylemişti ki bizimden killerlerini, yani o bir şey gösterdi ki killerlerini bırakmadı ardası dünyada. Ancak Aleksey Navalny, o bildi ki Aleksey Navalny şöyle çıksa Putin yine de onun etrafı özü tehlikede olacak. Çünkü Aleksey Navalny hariçte otursa bu bütün dünya bu saat Putin'e karşıdır. Bu müddette çok tehlikeli görsendi özü için. Çünkü Navalny'nin əlaqələrini biz dünyada bilirik. Bütün dünya onu dəstək edir. İndi ona gelecek. Ve o Karsikov'dan FSB killerinden bunu artık ayın 15'i bunu artık akıncı razılaşma gelmişti ki değişme meselesinde. 16'sı bunu Putin öldürdü ve biz gördük ki 9 gün anasına əziyet, zulüm verdi. Axırda bu Yulia Navalny mert kızı mertti. O birinci Münkinski konferensiyada böyük çıxışı oldu. Hemen gün oldu. Münkinski konferensiyanın açılışında hemen hadisə baş vermişdi. Yulia Navalny'a çıxdı. Putin'a açıq, aşkar dedi. Özümü belə inamlı kimi göstərsən bütün xalqa. Bütün günü meymunluq edirsən. Gedirsən Kirill'la o kilsə, bu kilsə, İlahi'dan danışırsan, ondan danışırsan, ancak Hristiyan kanununla her bir Hristiyanı üçünde dəfin etmelidirler. İndi Müslüman da hemen günü de dəfin olunabilir. Ancak Hristiyan kanunlarla üçünə dəfin olunmalıdır bu insan. Yani bu açıq ona mesaj gönderdi ki, bu boyda xalq, Rusya xalqını başının altına yastıq qursan ki, mən inanlıyam, məndən beləyəm. Sən nə qanunla bandit kimi özünü aparsan, iki gün içərisində anasına təhvil verməlidirlər, onu eləmədilər. Hristiyan qanunla üç gün içərisində onu da eləmədi. Yəni Putin Navalny'nin meydindən də qorxur, büyün də qorxur. İlqar bəy, bir şey soruşmaq istəyirəm, siz dediniz, Navalny'ni özün başqa biri ilə dəyiş-düyüş etmək istəyirdilər. Lakin bunu necə istəyirdilər ki, bir gün əvvəl onu Navalny'ni öldürür? Onda belə
belə deyək də, məsxəriyə keçdi o Putin dəyişdirmək istəyənlərlə biri ki, bəli, amma mən onu öldürürəm. O bütün dünyaya birinci açıq-aşkar göstərdi ki, bu heç kimi saymır. İkinci də o FSB killerini onsuz da bilir ki, Amerikanlar var içəridə, başqa opozisionerlər var içəridə. O bildi ki, onlarla dəyişəcək. Ancaq Navalny'dan artıq bir dəfəlik o ən qorxulu, ən təhlükəli onun belə deyək, oponenti idi. Navalny kimi, yəni Navalny arxasınca milyonlar yığılırdı. Birinci Boris Berezovski idi. Boris Berezovski'nin rəhmətə gedəndən sonra onu da Putin düz Kremlin'in böyründə vurdurdu. Yəni biz onu yaxşı bilirik. Ondan sonra Navalny artıq bu 14-cü illər idi, 12-ci illər idi. Artıq Moskvada yüz minlərlə insanlar yığışır. Yəni Putin bilir ki, Navalny ondan həm ağıllı idi, həm mərd idi, həm kişi idi. Putin ondan qorxurdu. Birbaşa bütün birinci Tural bəy. Navalny biz hamımız bütün dünya hardan bildi Putin'in milyardlıq evlərindən, Medvedev'indən milyardlıq evlərindən, nə başqa nazirlərin. Bütün bunu Navalny'nin bütün FBK Fond Barbis Korrupsiya, yəni bu Navalny və onun ətrafı o araşdırmaları eləyirdilər və bir gün də davam edirlər. Ona görə nömrə bir Putin'in düşməni idi. Putin qorxdu. Bu ikinci şəxsi də öldürülən yaxın müddətdə. Bir Nemtsov, Boris Nemtsov idi, bir də ikincisi də indi Aleksey Navalny oldu. Deməli, çox adamlar vurulubdu, ölübdü. Ancaq belə bu boyda Putin'a birbaşa konkurent olan, yəni birbaşa, o adamların arxasınca, Berezovskinin arxasınca bütün Rusiya gedərdi və gün də onu sevirdi. İndi onun həyat yoldaşının, Navalny'nin həyat yoldaşının arxasınca insanlar gedəcək mi? Nə düşünürsünüz? Nə bir hava yaradır? Ona gəlirəm ki, bu neçə illərdir Navalny'nin bütün vuruşmasında Yulia Navalny bunun böyründə olur. Yulia Navalny belə o çox həm qeyrətli qadındır. Yəni Putin bunun arxasınca bir şey tapa bilməyib, ortaya qoya bilmirlər. Çalışırlar Yulia Navalny-də bulaşdırsınlar. Ancaq Yulia Navalny çox gözəl bir ailələri var idi. 2 dənə balaları var və Yulia Navalny hər zaman hətta belə suallar jurnalistlər sual verəndə ki, Allah uzaq eləsin, bəs təhlükəlidir, hər dəfə tuturlar, öldürürlər, nəm əriniz, sən bəlkə sən ona başa salasan ki, geri çəkinsin. Yəni, Yulia Navalny o vaxtı da demişdi ki, nə mən, nə mənim ailəm, heç bir vaxt Aleksey Navalny gördüyü işdən heç bir vaxt onu geri çəkindirə bilməriyik və daha artıq biz onu dəstək edirik. Biz onun arxasındayıq, biz onun böyründəyik. Yəni, Yulia Navalny çıxıb öz liderliyini artıq məlumatını verəndə orada o sözünü demişdi. Demişdi ki, Navalny tək məndən yox, xalqımızın əlindən aldılar. O həqiqətdir. Çünki xalq böyük bir liderini itirdi. Xalq belə Yulia Navalny indi harada yaşayır, İlqar bəy? Yulia Navalny, deməli, onun qızı... Bu yaxınlarda ABŞ-da olub, desin. Qızı, deməli, bu Stanford'da oxuyur, bu Kaliforniyada yaşayır. Həm də bu yaxınlarda gəlmişdi, Biden'la görüşdü. Elə həmən günü sözünüzü mən də oraya gəldim, kongresmenlərlə görüşdüm. Ancaq Yulia Navalny'la çox baş sağlığı vermək istəyirdim. Qrafiki çox belə ağır idi. Həm də bu insan ərini itirmiş insandır, mən... Yəni, çox şey eləmədim. Ancaq görüşəcəm, həm qızınla görüşəcəm, həm özümlə baş sağlığı vermək üçün. Özü həm Avropada olur, həm Amerikada qızın yanına gəlib gedir. Aleksey Navalny Rusiyada, həbsxanada olarkən yoldaşı xaricdə idi həmən vaxtı. Elə mi? Yəqin ki, elə idi. Yoldaşı xaricdə olur, bəli. Çünki onun da tutulmasına təhlükə var idi. Və 100% Putin onu da tuturmaq istəyir. Axırıncı dəfə elə fevral 2022-də axırıncı görüşləri olmuşdu. Elə məhkəmədə görüşmüşdülər. Heç belə görüşlər də vermirdi. Yəni Putin işgəncə verirdi.
3 il Alexey Navalny'ni türmədə saxladı. Onun 1 ilini onu ayrı 2'nin 2'ye kamerada saxladı. Harda yataq yox, oturmaq yeri yox. Yəni işgəncə verib öldürdülər. Bütün dünya qəbul etdi. İndi Putin ağı verdi, zəhər verdi, öldürdü. Neynədi? İndi onu Allah bilir, özü bilər. Və düşünürəm ki, onsuz da açılacaq bunlar. Yıldar bəy, Rusiyada bəs indiki abu-hava necədir? Navalny'nin ölümü nə təsir bağışladı? Siz indi izləyirsiniz Rusiya mediasını. Yəni, xalqın gözü daha da qorxdu, yoxsa bir aqressiya yarandı, nifrət daha da artdı? Bundan sonra nə olacaq, nə gözlənilir? Deməli, gözəl nə görsəndi? Bir vaxt bu Navalny tutulandan sonra millətin çoxunu tutdular, sındırdılar, öldürdülər. Kimsə qaçdı, kimsə nə oldu? Millətin gözü sınmışdı, yəni belə masivi çölə çıxan yox idi. Ancaq biz nə gördük ki, Navalny ölən gündən bugünkü günə qədər insanlar gül aparır, insanlar artıq polislər tutsa da, polislər çox böyük baskılar var, çox böyük tutu. İlk gündə 300 nəfər tutmuşdular birinci günü. Yəni gül aparıb, məzar da yox, bir yer də yox. Sadəcə bir yer seçmişdilər ki, gələk burada yad eləyək. Bəli, 300 nəfər adam tutulmuşdu. Bəli, sonra böyük tanınmış adamlar Putinə anasına görə müraciətlər elədilər ki, Putin bu adam ölübdü. Başqa vaxtı o insanlar yanı çəkinirdi, insanlar artıq qorxurdular, ancaq çox cəsarətli oldular, anasına çox dəstək verdilər. Yəni, Rusların müacirəti, Rusların belə deyək, real qüvvələri çox böyük dəstək verdilər. Elə Xodorkovskidən tutmuş, amma təəssüflər olsun ki, bizdə bu yoxdur, bizim Azərbaycan müxalifətində, müacirətində. Birliği yoktu. Ancak Ruslar bu Navalny'nin büyün itirmeyinle Yulia Navalny'nin lider özünü qabağa çekmeyinle hamı dəstək verdi ve inanırım ki Rusya'da bir dəyişiklikler demirəm bu seçkidə Tural Bey. Mən bayağı sual vermişdim ki bu seçkidə nə gözləyirsən? Yani insanlar çölə çıxacaq mı? İnsanlar nə söyləyəcək mi? Yox Tural Bey. İnsanlar çölə çıxmayacaq. Amma seçkidən öncə nələrsə bir hərəkətlənmələr ola bilər və məsəl üçün elə 1 mart tarixinde bu dəfinə insanların gəlməsi birbaşa, ora kim gəlirsə Putinə meydan oxuyanlardır. Yəni birbaşa yeri gəlsə inqilab mitinginə çıxan insanlardır məncə. Dəfinə nə qədər insan olar? Dəfinə çox insan gələcək. Dəfinə sözsüz axın, böyük axın olacaq. Ancaq bunlar mühasirəyə götürəcəklər hər tərəfdən. Heç bir dənə şans qoymayacaqlar. Yəni 100 min lazım olsa bunlar polis, AMON, kimlər lazım olsa çıxardacaqdılar. Onlar bir dənə balaca şans da verməzdilər ki, insanlar kimsə təsadüfdən birdən-birə aksiyalar olsun, protestlər olsun. Bəli, ola bilər. Xalq istəyər onu. Ancaq bu Prigojinin axırıncı Putin'in açıq öldürməsindən sonra insanlar qorxur Tural Bey. Çünki Putin Əliyev kimi bir banditdir. Yəni öz oponentlərini açıq-aşkar öldürür. Yəni Prigojin bunun yaxını idi və Prigojin bununla razılaşdı. Lukashenko bilirsən aralarını güya ki düzəltdi. Ancaq Putin heç kimə bağışlamır. Putin onu öldürdü. Bugün artıq xalqı stres vəziyyətinə gətiribdilər. Xalq artıq başa düşür ki, qardaş, bu yolun xeyri olmayacaq. Çünki hamını ya tutacaqdılar, ya öldürəcəkdilər. Yeganə Tural Bey, Rusiya müxalifəti ümidi odur ki, bütün beynəlxalq Avropa Birliyi, Amerika bütün sanksiyalarla, Ukrayna yardımı ilə Ukrayna müharibəni utsa, Putin udussa, onda xalq qalxacaq. Xalqın qalxmağını nə vaxt deyirsən, Ukrayna qələbə gələndə, hər şey olanda artıq xalq görəcək ki, Putin də döymək olar, Putin də döyülə bilər. Bugün Putin xalq üçün bir dənə banditdir. Çıxır çölə, bir gün deyir, atımını, bombanı bıraxacağım, bir gün
onu öldürtürür, bir gündən o ölkəyə baskın vurur. Yəni, bugün artıq bütün dünya Putin'in bir mafiya başçısı kimi qəbul edir. İlham Əliyev de onun ortağı, dostu. İzləyicilərdən xahiş edirəm, yeni qoşulanlar, yayımızı bəyənin. Biz hazırda 2500 nəfər canlıyız deyir. Bəyənin, xahiş edirəm. Sadəcə çox maraqlı söhbətlərimiz olacaq. Bəyənin, paylaşın. Və neçə vaxtı Tural qardaşımızla danışmırıq. Bugün çox maraqlı söhbətlərimiz olacaq. Azərbaycanın əlaqəsi də var. Putinin yaxını olan Qod Nisanovun, Əliyevin qudalığı, qohumluq əlaqələri, yəni qız alıb verməsi. Onu daha detallı İlqar bəy indi özü deyəcəkdir. Mən yəni Navalny söhbətindən bitməmiş onu deyim. Seçki günü İlqar bəy nələrsə bəlkə ola bilər, bilmirəm indi o kampaniya necə aparılır, aparılacaqdır. Seçki günü Aleksandr Navalny də özünün Facebook səhifəsində yazmışdı, yazdırtdırmışdı və yaxud da ki, bütün Rusiya xalqı seçki hüququ olanlar seçki günü saat 12-də seçki məntəqələrinin qarşısında olsunlar. Yəni bu Rusiya müxalifətinin başqa biri tərəfindən, deməli səhv etmirəmsə, bu təklifi etmişdi Rusiya müxalifətindən olan Maksim Reznik. Yəni Yuli Galyamin tərəfindən təbliğ olunurdu ki, insanlar gəlsinlər seçkiyə, Putinin əleyhdarları Putin əleyhinə səs vermək istəyirlərsə gəlsinlər seçkiyə. Seçkiyə saat 12-də dayansınlar seçki məntəqələrinin qarşısında. Əgər bu yəqin ki, kütləvilik təşkil eləyəcəkdirsə, çoxlu hər məntəqənin qabağında yüzlər, minlərlə insan olacaqdırsa, hər şəhərdə, xüsusən Moskvada və yaxud da Sankt-Peterburqda və yaxud da başqa böyük şəhərlərdə artıq görəcəklər ki, hər məntəqədə minlərlə insanlar var, fürsətdir, şəraitdir. Şəhərin mərkəzi meydanlarına belə o məntəqələrdən eyni saatda, eyni vaxtda yürüyüşlər olur və böyük bir izdihamlar yaranır. Yəni, indi əslində seçki abu havası, Putinin əleyhdarları nə qədər çoxdursa, indi onu biz bilmirik, mən bilmirəm, çoxdursa, və orada izdiham yaratsalar məntəqələr qarşısında, hansı ki, bu qanuni bir şeydir. İnsanlara demirlər ki, gəlin seçkiyə. Seçkiyə gəlirlər, sənə deyə bilməz ki, niyə gəldin seçkiyə. Deyə də bilməz ki, saat 12-də niyə gəldin seçkiyə. Yəni, bu qanuni bir şeydir, iştirak edir. Amma hər yerdə eyni kampaniya aparılır və çoxluq izdiham olursa, o zaman bir iş etmək olar düşünürlər. İndi Aleksandr Navalny da bildirmişdi ki, həbsxanada olmasına baxmayaraq mən buna dəstək verirəm, amma bunu koalisiya şəklində aparmağın tərəfdarıyam, bütün müxalifət bunu etmiş olsun, buna çağırışlar kampaniyanı aparmış olsun və üzərindən heç iki həftə keçmədi, yəni bu açıqlamanı verəndən sonra da Navalny həbsxanada öldürüldü. Yəni, yaşayaq görək ki, seçki günü nələr olacaqdır? Seçkidən əvvəl də nələr ola bilər? Mən hər şey ola bilər. Allahın işidir. Biz onu deyə bilmərik. Yəni, bir də görürsən ki, insanlar elə bir yerdən reaksiya, elə bir yerdən spişka yanır ki, heç özündə başa düşmürsən ki, bu necə oldu. Yəni, planlaşmış şəkildə mümkün deyil. Belə deyək. Ancaq bu seçki inibesiyalar, hər şey bu təsadüfdən ola bilər, təsadüfdən olur belə bir şeylər. Amma həmçinin, mən bunu bizim seçkidə deyirdim İlqar bəy ki, hər şey ola bilər, bizim bilmədiyimiz elə hadisələr ola bilər ki, bu hadisələri təbii Azərbaycanda baş verə bilərdi, nəsə olardı, insanlar da etiraza qalxa bilərdi. Amma Rusiyada təbii ilə bərabər etiraf eləyək ki, yəni şəxsən bu mənim fikrimdir ki, dünyanın böyük gücləri, qərbi, istər Böyük Britaniyanın, Fransanın, Avropanın, istər Amerika Birləşmiş Ştatlarının ən böyük cəsusları, cəsus şəbəkəsi Rusiyadadır. Rusiyada işləyirlər. Yəni bu onların xarici kəşfiyyatı, ikinci xarici kəşfiyyatının işlədiyi ölkə birinci yerdə Rusiya dayanır. Yəni indi onlar bəlkə də nələrsə hazırlayıblar, onu da biz bilmirik. Çünki yəni bu əndə bıçaq sümüyə dirəndiyi bir vaxtdır. Putindən indi qurtulmaq lazımdır. Bütün kozurları, kartları indi açığa çıxartmaq, oynatmaq lazımdır. Və həm seçki, həm müharibə, həm Putindən qurtulmaq da cana yığıbdır dünya. Bütün kartlarını indi açıq oynamalıdır seçki vaxtı. Mən düşünürəm, bəlkə də oynayacaqlar, bəlkə nələrsə var, bəlkə o planlar da var. Bir neçə ay öncə, səhv etməsə, bir ay öncə Başqırdıstanda bir nəfərin həbsi, bir fəalın həbsi insanları həmin məhkəmə qarşısına çıxartmışdı. Polislə qartop oynuyordular.
yəni o qarın soyuğun içərisində. Bəlkə Rusiya federasiyalarında parçalanma olduğu müstəqillik meyilləri də olanlar var, Rus olmayanlar, milliyyəti, başqa millətlər olanlar. Yaşayaq görək, çox vaxt qalmayıb, 2 həftə qalıbdır. Sözsüz, yəni, qısa bu məsələni bir də toxunum, bağlayaq, keçək bizim oliqarxlara. Deməli, yəni nə ola bilər? Tusad, Yulia Navalny və FBK bütün müxalifət çalışırlar ki, Putin'in seçkisini heç kim tanımasın. Dünyada ən böyük zərbə o ola bilər ki, dünyada belə deyək, sivil ölkələr Putin'in seçkisini tanımasalar, bir. İkinci, bu sanksiyalarla, bunları da Ukrayna müharibəsindən sanksiyaları, hamısı bir yerdə işləməlidir. Yəni, tək bu şans üçü bir yerdə olmalıdır. Bu qeyri-legitim olmalıdır Putin. İkinci, Ukrayna müharibəsini uduzmalıdır. Və üçüncü, bu sanksiyalar Rusiyanı zəiflətməlidir ki, bu millət ayağa qalxsın, qorxmasın. Ona görə inanırıq ki, Allahın işidir, Allah hər şey eləyə bilər, biz o işə qarışmayaq. Ancaq o işlər olsa da, Tural bəy, İlham Əliyev kreslosunu bəlkə yapışdırıbdır. Biraz bu siyasətdən danışaq, qutaraq sonra keçərik biznesmenlərə. İlham Əliyev kreslosundan bəlkə yapışıbdır və iki dənə kresloda oturmağını bacarır. Erdoğanla bilirsən ki, Turan hökuməti qurur. Nəm Turan birliyi yaradır. İlham Əliyev. Özünün təhlükəsizliyini tək Putin'dan yox, bir kreslo Erdoğan'dan özünü bərkidir. Biz büyük bir abırçı bir qanun gördük ki, Azərbaycandan gələn alkoqol Türkiyədə vergidən 10 il azad olundu. Bu da vergidən 10 il alkoqol. Erdoğan, bunlar ikisi de lisimerdir. Yani ikisi de, sen özünü bütün dünyada deyirsən ben müsəlmanam, alkoqolun qardaşına qardaşım deyir. Qardaşımın alkoqolunun vergisini almıram. Yəni onu göstərir ki, Erdoğan artistdir, İlham Əliyev kimi. O ortada oyun oynayır. Heç bir müsəlmançılığı zadı yoxdur. Necə Putin, Navalny sübut elədi ki, Putin xristianlıqla əlaqəsi yoxdur. Erdoğan bu içki qanunu qəbul etməyi də onu da göstərir ki, Erdoğanın da müsəlmançılıqla heç bir əlaqəsi yoxdur. O sadəcə bu şovlardır. Müsəlman, dünya müsəlmanlara göstərir ki, ay mən müsəlman, ay məndən nə. Hərəsi öz rolunu oynayır. Bir tərəfdən Erdoğandır onun müdafiəçisi. Deyək ki, Putin lap yoxdur, Erdoğan amma var. Erdoğandan sonraki hakimiyyət də əgər Ədalət və Qalqınma Partiyası qalmış olsa, onların da namizədləri var. İndi ən çox Türkiyədə yaydıqları, təbliğatını apardıqları Xarici İşlər Naziri Hakan Fidandır. Onun təbliğatını, yəni Erdoğanın varisi kimi təqdim edirlər və yaxud da Erdoğanın kürəkənini təbliğatını da aparırlar. İndi görək nə olacaqdır. Yəni tanınan fiqur olmalıdır. Yəni demək istədim odur ki, Erdoğan belə ölsə, getsə, onun varisi yenə İlham Əliyevlə yenə də qardaş olacaqdır. Çünki onun kürəkəni də o bayraqlar, Səlcuq bayraqlar ilə ildə bir neçə dəfə Azərbaycana gəlir, İlham Əliyevlə də görüşür və ən sonuncu baxdınızda siz Heydər Əliyev də aparmışdı Səlcuq bayraqlarla görüşürlər. Görüşə hərbi formada, yəni gələcəyinizin ey Azərbaycan xalqı, Ali Başkomandanı Heydər Əliyevdir, hərbi formada gətirmişəm görüşə. Başqa kim? Bax, Orta Asiyada da siz səhv eləməmişsiniz, işləmişsiniz. Deməli, bu üçüncü kreslosu İlham Əliyevin, bilirsən ki, İsraildir, Yahudilərdir. Bu dördüncü kreslosu yoxdur. Dördüncü kreslo Çinə daha çox bağlanılır. Bu Çinlə özün gördün ki, təbrik edənlərin biri Çin rejimi də diktator rejimidir də. Elə Çinin özü də oldu birinci Əliyevin seçkisində təbrik edənlərdən biri. Bu belə də özünə görə, öz ağlına görə özünə belə bir dörtlük, belə bir kolonlar yaradıb. Putin yıxılsa bu üçlüyün üstündə qalıram. Nə bilim, ondan sonra Erdoğan yıxılsa İsrailim var. İsrail, yəni bütün dünyada özüm bilirsən ki, bunları çalışırdı qabaq Amerikada, orada, burada lobiçilik eləyirdi ki, İlham Əliyevi bu cinayətkarlığınız adını bağlasınlar, bu korrupsiya məsələlərini. Ancaq onlar da artıq alınmır. Çin də dördüncü tərəf, bunların Çinin marağı nədir? Mərkəzi Asiya üzərindən
Azərbaycan gözəl bir logistik sentrdir. Yəni o özlü ona görə hara baxsaq indi İsraildən başqa İsrail göstərir ki, güya demokratdır. Ancaq biz gördük ki, axırıncı bu insanlar müharibədən qabaq, Qaza müharibəsindən qabaq biz gördük ki, yüz minlərlə insan çıxır nazirlərinə qarşı ki, biz onu istəmirik. Yəni demək olur ki, İlham Əliyev artıq oranı da korrupsiya bulandırır. O da artıq vəzifəsindən getmək istəmir. İlqar bəy, siz o statistikanı oxudunuzmu? Bu ilin yanvar ayında Azərbaycanın dünyada ən çox sattığı, neft sattığı ölkə İsrail oldu. İsraildir, bəli. Yarım milyard dollardan çox. Bir aya yarım milyard dollardan çox İsrailə neft satıbdı. Yəni, başqa ölkə deyil. Birinci İsrail. Tural bəy, burada nə var? Mənə Qənimət bəy o gün sual verdi efirdə ki, İlham Əliyevin, Erdoğanın, nəm onun bunun nə maraqları var? Və Qarabağ məsələsində mən dedim, ay qardaş, bu ən, hamı düşünür ki, İlham Əliyev, Erdoğan ən böyük maraqlar bu tikinti işləridir, Qarabağdır. Yox, qardaş, silah al verir. Ən böyük maraq Bayraktar özün görürsən ki, artıq balaca Heydərlə şərik olacaqdılar. Ya şərik artıq olubdular. Onu deyə bilmərəm. Artıq zaman göstərəcək. Ancaq sözsüz ki, İlham Əliyevlə Erdoğan özləri şərikdilər. Yəni, həm İsraillə silah al verində əsas İlham Əliyev ən böyük pullar tutadı, oradan çıxardır. Həm Rusiyanın bütün nə köy, nə kürüş silahları var. O vaxt bunu məcbur elədilər almağa. Mənim gözümün qabağında olub. Yaqub Eyvov gəlirdi. Atel Ukraynada gedirdi bütün bu silah alverinin razılaşmaları. Yəni bütün bunları. Azərbaycan baş nazirinin muavini Yaqub Eyvov. Bəli, bəli, bəli. Mən orada bütün bu söhbətlərdə, çox söhbətlərdə iştirak edilmişəm. German Zakaryayev İsrail silahının Azərbaycana satılmasını oturub Yaqub Eyvovla orada razılaşırdı. Yəni bu bütün ancaq bütün dünyada bütün dünya müharibələrə başlayır. İlham Əliyevin ən böyük saat alveri, yəni korrupsiyası, pul silməsi, pul yüməsi bu silah alverindədir ən böyük bu işlər. Və artıq biz görürük ki, neft məsələsi ən böyük bu və öz risklarını bölüşdürür ki, Avropa bundan imtina etsə, bu İsrailə satacaq neftini, həm Türkiyə satacaq neftini, hara satacaq. Ancaq biz bildik ki, sanksiyalar başlayanda İsrailə də qabağına qoyacaqlar o sanksiyanı, qoymayacaqlar, icazə verməyəcəklər almağa. Avropanın qabağında saat açıq-aşkar Avropada bu söhbətlər gedir. Yəni, Tural bəy, bu dəqiqə silahın başında baş verir. Yəni, bütün dünya bu saat müharibələrə hazırlaşır. Bugün İlham Əliyev Azərbaycanda neçəncə artıq nazirlik qurur dəyişir bu silah alverindən, zavodlarından. Mən bir gün birini qor, bir gün birini çıxardır. Mən o keçmiş MTN-in işçisini qoymuşdu. İndi dəsin genel onu da dəyişdilər bu silah istehsalının sənayesinin. Mədət Quliyevi, bəli. Yəni, Mədət Quliyevi. Əliyevin dünyada gedən dinamika, müharibə şeyindən, şəraitindən bu da artıq silah alverinə qoşulubdur. Böyük silah alverinə qoşulubdur. Və Azərbaycan özündən həm bayraqlarla, həm İsraillə, həm bu ruslarla bir yerdə silah bıraxır. Bir yerdə artıq bunlar hamısı silah istehsal edirlər. Yəni İlham Əliyev belə də ailəsini tək neft biznesi yox, neft, qaz, nəm qızıl obisi artıq böyük silah alverinə başlayır. Aviasiya, daşımaçı, hər şey bunların əlindədir. Baxın Silkway bu şirkəti silah daşımacılığı ilə də məşğuldur. Bu artıq sənədlərdə xarici medialarda çıxmışdı. Silkway İlham Əliyevin qızlarına məxsus. 100% Tural bəy, yəni bu İlham Əliyevin ailəsi o oğlunu da aparıb bu dronlar zavoduna yahar aparmışdı onu göstərməyə. Onu təsdiq edeyim. Mən gördüyüm faktları bu gün həmən bu işlər təsdiq edeyim. Ona görə Azərbaycan xalqı hələ yatıb, İlham Əliyev artıq dünya silah satır, silah alır, silah alverində
50% pul kazanırlar. Tural Bey, bunlar şuna ya, mesele burasındadır ki, bizim izleyiciler belki başa düşer ki, bu İlham Əliyev görürsən yaxşı xarici siyasetle məşğuldur. Ölkənin inkişafı, güclənməsi. Bütün bunlar ölkə Azərbaycanla İlham Əliyevi başka hesab edin. Bunlar ayrı-ayrıdır. Öz bizneslerini edir. Yani deyək ki, hər silah alıb satsın, qanuni şəkildə neft alıb satsın, qaz alıb satsın. Axı, heç bir alıb satqıdan Azərbaycan xalqı xeyir götürməyibdir. Trollardan başqa demirəm, Azərbaycan vətəndaşı biri kişi kimi çıxsın ortaya, mən demirəm, 100 min insan, 7 min, 8 min İlham Əliyevin ətrafında olanlardır, 100 min insan da onlara xidmət edənlərdir, qalan 9 milyon 900 Azərbaycanı çıxsın ortaya mərdinə desin ki, mən ən azından 1000 dolar ayda pul kazanıram, demirəm çox. Demirəm mən çox. 1000 dollar çoxdur. 1000 manat deyin. Yani 1000 manat deyin. Dollarla demeyin. Arkadaş biz neft ölkəsiyik. Necə yani demeyin? Niye ben... Yoxdur axı. 1000 manat da yoxdur. 1000 manat alan maaş alanlar da yoxdur. Var ya o dediğiniz 9 milyon 900 min içərisində yoxdur. Kardeş ben əsas 9 milyon 900'dən danışıram. Mənim o axı 1000 dollar da yok. 1000 dollar deyirəm yüksək rəqəmdir. 1000 manat deyim. Yani benim 12 min işçim olub akordun Azərbaycanda. Yani qeyrətləri varsa çıxıb desinlər və mənim zamanımda 2005-2010 illərdə nə qədər maaş alıbdılar. Yani ən aşağısı fəhlə 1000 dollar maaş alırdı. Tural Bey, o vaxtı 800 manat alan adam 1000 dolar eləyirdi. Ancak bugün onun üstündən 14 il vaxt keçibdi. İlham Əliyev də Azərbaycan hamı deyir ki, İlham Əliyev belə elədi, xarici siyaset belə oldu, elə oldu. Xarici siyaseti yaradıb sizin başınızı qatsın və pullarınızı uğrasın. Yəni biriniz çıxın... En azından deyin ki, İlqar Hacıyev'in vaxtında olan kimi biz bugünkü gündə biz 1000 dollar maaş alırız. Yani 15 il qabaq bütün dünyada inflasiya hemen 1000 dolar artık olub 2000 dolar. Tural Bey, yaxşısında İlham Əliyev belə bir dinamika göstermeliydi. İlqar Hacıyev o vaxtı şəxsi şirkətində olan bir şeyi en azından 10 il, 15 il bundan qabaq olan şeyleri 15 ildir keçib Azərbaycan hamısı hayır ki İlham Əliyev belə illədi, elə illədi. Və niyə acından ölürsünüz? Mən o bəzi trollar deyir, xalqdan İlqar Hacıyev vaxtında bunlarla bir yerdə olanda xalqı yadına salmırdı. Kardeş, mən bugün, yenə də mənim xalqdan bir şey istəyim yoxdur. Xalq mənə nə verə bilər? Özünü qoruya bilməyən insan mənə nə verəcək? Birinci xalq özünü düşünsün. Mən öz haqqımı tələb edirəm İlham Əliyevdən. Halk da bir geçsin, en azından bu 1000 dolarını tələb etsin. Mən demirəm, mən 5 milyardımı tələb edirəm. İlham Əliyevdən, Qod Nisanovdan, Zakir Qaralıqdan, İlham Əliyevin ətrafından. Ancaq halk geçsin, 1000 dolarını tələb etsin. Demirəm, çıxsın, yenə deyə, köldə vuruşsun. Məhkəmə yolundan, qanunla, konstitusiya sənədlərinizi qaldırın, birləşin. Baxın, konstitusiyada nə yazıbdı? Ki, neft, qaz, tüm kızıl, her şey sizindir. Ancak biz bugün görürük ki, İlham Əliyevin ailəsindir. Böyründə də bu 100 min insan, tulaları, az ki o İlham Əliyevin masasından şöyle tulyanda onlar yiyirlər ve İlham Əliyevin cinayet işlerini görürler. Mesela o da cehennemə yesinler. Yende de İlham Əliyevin bütün cinayet işlerini görürler. Tural Bey, bütün dünyada terör təşkilatlarından artık çalışırlar. Yani bu adamlar bugün böyük cinayet silah alverinden tutmuş, narkotik alverilerinden tutmuş. Özümüz bilirsiniz la Azərbaycanda 90% cavanlarımız hamısı narkotikdadır ya alkoqoldadır. Narkotikdadır da özləri verirlər, özləri satdırırlar dəfələrlə. Sizin efirlərinizdə dəfələrlə insanlar çıxıb deyir ki, qardaş mənim uşağımdan əl çəkin, onu narkotik satdırmayın, bu xəstə uşaqdır. Yani İlham Əliyev neyini, milletimizin hamısını eləyir pozğun, narkoman və özü
Azərbaycanın gözəl pullarını hər bir şeyindən silahından. Hər yerdə də biznesi var. İlqar bəy, mən indi bu videoda, bu canlı yayımda danışmayacağım. Çünki məlumatları mən indidən verib soruları qarşısına almasınlar. İlham Əliyevin yanında oturan Bəylər Əyyubovun, yəni Bəylər Əyyubovu çox yaxşı tanırsınız da, qara kassası olan Bəylər Əyyubovun Ermənistanda biznesləri var. Mən sizə faktlar deyəcəm. Adamlarının, Kürt mafiyasının Ermənistanda nələr etdiyini, gedirlər, gəlirlər. Yəni heç əvvəl də deyil, 2020-ci ildən deyil, 2023-cü ildən mən sizə faktlar göstərəcəm ayrıca bir. Yəni mən o deyirdi ya, məsəl üçün falan nazirin Rövnəq Abdullayevin, falan kəsin, falan kəsin Ermənistanda biznesləri var. Hamıya belə şok effekti yaşadır ki, elə şey olmaz, belə şey ola bilər ki, o qədər də olmaz da deyirdilər. Mən sizə faktla göstərəcəm ki, baxın, Bəylər Əyyubovla bir yerdə olanlar Ermənistandadır. Həm onu Bəylər Əyyubov və ailəsindən bir yerdə görəcəksiniz, həm həmən adamları Ermənistanda görəcəksiniz, Ermənistanda biznes görəcəksiniz. Bu başqa nə məna verir? Həm mən başım çıxmır, həm adam Azərbaycana gəlir, həm Ermənistana gedir. Bu nətər olan bir şeydir? Tural bəy, onu mən... Yaxında xəbərdar olacaqsınız. Bir-iki gün səbr edin. Xırda məlumat verim Bəylər Əyyubovla bağlı. Bəylər Əyyubovun üstə mən həmişə demişəm ki, mafiya başçısının əsas adamıdır, mafiya babası İlham Əliyevdir. Bu da kanselyerisidir. Bütün bu, biz özüm bilirsən ki, güc strukturları, bütün bu lotular, oğrular, olanlar hamısı Bəylər Əyyubov kontrol əlinin altındadır. Ona görə tam rahat ola bilir belə bir şeylər. Çünki bizim Azərbaycan hətta kriminalları Ermənistan pasportları alırlar. Elə bir işlər var. Onun sonra danışarıq. Yəni, bugünkü temalar deyil, bugünkü olan məsələlər deyil, Tural bəy. Bizim bugünkü məsələ qaydaq bu oliqarxlar və İlham Əliyevin evlənmə prosesi, qudalıq məsələləri. Sizin keçmiş dostunuz, belə deyək, dırnaq arası hazırki dostunuz və indiki hazırki düşməniniz Qodun İnsanov. Qodun İnsanov həm Putinin yaxınıdır, ona çox böyük dəstək verir, həmçinində İlham Əliyevlə qudov olubdur. Sosial şəbəkələrdə yayılırdı ki, Qodun İnsanovun qızıdır bu İlham Əliyevin oğlu Heydər Əliyevdə olan qadın, qız. Siz nə deyirsiniz? Bu nəyə? Deməli, həqiqətlər mən çox azdır şeyim internetdə də. İndi internetdə özün bilirsən ki, o boyda TikTokda boş adamlar da var. Az ki, insanların başını qatır və bəzi dezinformasiyalar dağıdır. Yox, Qod İsanovun bir dənə qızı var. O da Maksim Zaxariyevin oğlundadır. Yerman Zaxariyev bacısını alıb. Qod İsanovun, Maksim Zaxariyevin oğlu deməli Qod Nisanovun qızını alıbdır. O keçdi bu tərəfə. Qod Nisanovun bir dənə qızı var. Üç dənə oğlu var. Ancaq bu şübhəli nədir? Qızdan yox. Şübhəli oğlundan gəlir. Mənim binamı alanda əlimlə bu vaxtı balaca Heydərin adınla almışdı o binanı və demişdi ki bu Saulla bir yerdə şərik olacaqdılar həmən binada. Sənə də nəyim Sabiyyəngindən işlər verəcəm, nə inəyəcəm, o məsələlərə qayıtmıram. Xalq, insanlar onu da bilir. Siz verdiniz Qodun İnsanova o binanın proyekti, elə mi? Mən vermədim, aldılar əlindən. Mən niyə verməliyəm? Öz malımı mən bir dəfə artıq Azərbaycanda əlindən almışdılar. Yəni o vaxtı birbaşa Heydər Əliyev adı çəkəndə balaca Heydər. Mən belə biraz şübhə doğrultmuşdum ki, bu nə məsələdir? İndi bu internetdə panikalar getdiyindən sonra mən bir özümün araşdırmamı apardım. Deməli, bu qohumlarındandır. Bu 99% ki, qohumlarındandır. İki faktor onu göstərir. Bir faktor odur ki, İlham Əliyev elə deyilsə, çıxsın deyilsin, qudalarını göstərsin. Bir qudalarının bir yerdə bir şəkillərini göstərsin ki, qudaları kimdir. Bu bir, yəni 99% ki, Qod Nisanovun qohumlarıdır. Nəyə görə? Sən özün görürsən ki, Qod Nisanov Azərbaycanda birbaşa İlham Əliyev gəzir Sapravajdeniya ilə. Bir də Qod Nisanov, bu saat nazirlər artıq bir dənə qaymaşını, bir dənə özü. Ancaq Qod Nisanov kortejlə gəzir.
Bir İlham Əliyev korteji var. Bir de Qodnisanov korteji var. Maraqlıdır. Dəyərli izləyicilər, yayımı xahiş edirəm, bəyənin. Daha çox insan izləsin. Bu qohumlarındandır 100%. Onu 1% mən cəmi bilmirəm. Onu mən o da çıxsınlar, ortaya qoysunlar. Mən deyim ki, 1% mənim yanlışım var. O 99% ki, bunun qohumlarındandır. Və biz görürük ki, 3 dənə uşağı var, İlham Əliyev. Birini verdi Araz Ağalarovun oğluna. Ondan Rusya. Sonra şərikliyi qurdular, imperiyanı qurdular. Həm Rusiyada bir yerdə şərik oldular, həm də Azərbaycanda Sibriz olub artıq bir böyük şəhər, böyük bir şəhərə çevrilib. Yəni Emin Ağalarov bütün dənizin belə deyək, Bakıdan düz Sumqayıta qədər gedir. Hələ o yol dayanmır. Sibriz tikilə-tikilə gedir. Biz burada görürük ki, bu cinayət qohumluğudur. Yəni partnyorluqdur, belə yaratdılar. Sonra da nədə təsdiq olunur? Çünki Leyla ayrı gəzir, Emin ayrı gəzir. Ancaq gələndə bir yerdə işləyirlər, bir yerdə görüşürlər, bir yerdə nə iş görürlərsə özləri bilərlər. Biz ailə işlərinə qarışmırıq. Ancaq biz fakt Azərbaycan vətəndaşının vergisini oğruyub, yeyirlər. Malını, mülkünü oğruyub, deyirlər. Biz ona görə bu məsələ danışırıq. Yoxsa bizim işimiz yoxdur. İlham Əliyevin qızı kimə ərə getdi, kimdən boşandı, kimdən görüşdü. Biz o məsələlərdən danışmırıq. Xeyr. İkinci biz görürük. Baxmayaraq ki, siz daha çox şey bilirsiniz Leyla Əliyeva barəsində. Ukrayna otelində Moskvada qonşu olmuşsunuz. Mən sizdən neçə dəfə efirdən kənar soruşmuşam. Nələrsə demişsiniz, amma örtülü danışmışsınız. Amma yəni çox şeylər olubdur. Orada Leyla Əliyeva hansı bir həyatı yaşayır? Bakıda heç elə olmur, amma Rusiyada elə daha sərbəst olur. Onu siz də bilirsiniz, xalqımız da bilir. Mən danışmağıma ehtiyac yoxdur. Və o bilirsiniz, sabah insanlar çevirər ki, mən şəxsi məsələlərə danışıram. Ona görə mən bu işləri hərə özü istəyir, qardaş, narkoman olsun, istəyir yaxşı olsun, istəyir pis olsun, özü üçündür, o mənim üçün deyil. Sadəcə xalq özü onun qiymətini verər. Amma narkoman, İlqar bəy, narkoman başına bu beyindən gəlirlər, ölkəni idarə edirlər, bizi idarə edirlər. Beyinlər olmuyor. Qudalıq məsələsi ona görədir. Qudalıq məsələsi ona görədir. Bilirlər ki, uşaqları bacarıqsızdır. Yəni, indi Emin Ağalarov nə qədər yaramaz olsa da biznesmendir. Atası biznesmendir. Yəni, iş adamıdır. Düzdür. Çox işlərini korrupsiya üzərindən qurubdular. Ancaq iş adamlardır. Hər adam... Hər halda bu adamlar gördüyü işləri göz qabağındadır. Yəni, gözəl proyektlər edibdilər. Yəni, durub hər şeyi açıq danışmalısın. İkinci biz gördük ki, bu Meymun Aydın deyirdilər. Onun oğlu Səməd. İkinci biz gördük ki, hələ bugünkü günə gedən deyəsən uşaqları yoxdur. Yəni, o boşanma məsələsini mən deyə bilmərəm. O işlərə qarışa bilmərəm. O mənim işim deyil, yəni deyirəm, hər an öz şəxsi işidir, istəyir, evlənər, boşanar. Ancaq məsələ odur ki, bütün kənd təsərrüfatı bu saat Səməd zəbd edib Azərbaycanda hara əlini atsan, kənd təsərrüfatı xalqın əlindən alıb, hamısı Səmədə verirlər. Ona görə bu bizi maraqlandırır. Bu Azərbaycan, yenə deyim, vergi ödəyicisinin pulunu oğranılır. Çünki kəndçi orada 1 manat kompensasiya ala bilmir, ancaq subsidiya ala bilmir. Ancaq Səmədin şirkətləri hamısı dövlət pulundan, subsidiyalarla tikilir. Ona görə biz görürük ki, bu tərəfi də bizneslə qoşubdur. Ki, sabah deməsin ki, qurtqa satıb pul qazanmışam. Desin ki, bu ərid biznesmendir, nəm biznesləri var. Üçüncü də bu, indi balaca Heydər... Bu təsdiq olunur mənim işimdə 2019-cu ildə onun adından, mənim əlimdən alınmaları. Yəni, Qodun ailəsinə qoşubdur ki, Qod biznesmendir. Sabahları ən azından bunlar, indi neçə dənə bunlar düzdür. Heç inanmırlar ki, ya vaxtsa Azərbaycanı tərk eləyəcəklər və yaxud da başqa bir prezident olacaq. Bunlar düşünürlər ki, balaca... Putin, və yaxud da Putin indi gedərsə, bunların arxası Azərbaycan olsun. Lap deyək ki, Qodnisanov, onun yanındakı German Zaxareva dediniz və başqaları. O tayfa
Əgər Putin gedərsə və problemlər yaranarsa, Azərbaycana gələrlər. Siz gördünüz, yəqin Qod Nisanov 7 fevralda Moskvada səfirlikdə gəlib səs vermişdi. Azərbaycan vətəndaşlığı varmış onun. Birinci qanunu pozub verib. O Azərbaycan vətəndaşı ikili vətəndaşlığı varsa o şey verə bilməz. Çünki o vaxtı yadımızda ləzgilərə görə ləzgilərə ruslar pasportlar paylamışdı. Azərbaycan belə qanun qəbul etmişdi. Məncə, mən bildiyimə görə belə bir şey var. O da bir show artist, gedib meymun kimi bu Göt Nisanov idi, bu nə Polad idi, Elman Bayramov idi, nə yığılıb orada meymun kimi durub xalqa şey göstərirlər ki, Göt Nisanov İsrailə getsin səs versin, Rusa getsin səs versin, nə getsin Kiprə səs versin. 70 dənə vətəndaşlığı var bu insanın. Ona sanksiya tətbiq olunub mu? Sanksiya deməli həm tək özünə yox, həm özünə olubdu, həm bu şəriki Zaraxiliyev olubdu, həm şirkətinə olubdu. Deməli 7 dənə ölkənin sanksiyaları var. Axırıncı Amerika Kiyevski Ploşada sanksiyaları vurdu. Qabaq şəxsi sanksiyalar o Putinə bir zərbə deyil idi, İbrahimov zərbə deyil idi. Ancaq Kiyevski Ploşada sanksiyalar verəndə artıq onlara hiss elədilər onlar. Və bu sanksiyalar hələ davam edəcək, Tural bəy. Bu məsələ onda deyil. Məsələ ondadır ki, Qod Nisanov Azərbaycan üzərindən nə ürək istəyir, işi görür və sanksiya zad bilinmir. Bütün bizim oliqarxlar, kim ki sanksiyada olan oliqarxlarımız, hamısı Azərbaycan üzərindən pullarını da ödəyirlər, mallarını da alırlar, satırlar. Yəni bunlar... Və Qod Nisanovun 50 dənə adamın adında malı mülkü var. Yəni Qod Nisanov gərək o 50 adam da düşsün sanksiyaya ki, Qod Nisanov təsir etsin. Məsələ bu sanksiyalarda deyil, gedəcək olsun o sanksiya. Qod Nisanovun nə qədər pulu var, var dövləti var, İlqar bəy? Qod Nisanov yoxsa İlham Əliyev? Kimin? İndi özünün yoxdur, ya necə? Yoxsa ancaq İlham işləyir o? Belə danışaq da, 51% İlham Əliyevindir. Büyükü gündə Forbes göstərir ki, Qod Nisanov, Zaraq İliyev, İlham Rəyev, Rəyimov üçlü bir yerdə 5 milyard deməli pul göstərir. Və 5 milyard təxminən bunların malını, mülkünü göstərir. 5 milyardın 2 milyard yarımı İlham Əliyevindir. O birisi 2 milyard yarım da bu üçlüyün içərisində bölsə, tək üçlük deyil, Qod Nisanov bilgin biridir. Rusiyanın bütün nazirlərindən elə o Leonid Slutski ilə tutmuş, Kolakoltsev ilə tutmuş, hamı ilə hassı Ragozin ilə tutmuş, hassı bir işdə ortaqlığı var. Yəni, əsas Leyla'nın sözünə görə əsas dədəsindir. Qalan bu 50%-də Rusiyada olan ortada adamlarındır. Qod Nisanovun Food City-sindən şəhərlərdə mən bu günləri indi mən oxudum ki, deyir ki, azərbaycanlılara qan oddurur Food City-də Qod Nisanov. Bu bazar daha məşhurdur azərbaycanlılarda. Qal bəy, deməli Qod Nisanov azərbaycanlılara qan oddurmaqdan başqa azərbaycanlıların əlindən Röyşənin əlindən bütün azərbaycanlıları yığdı ora. Məhərrəm, Röyşən, Zaurbu, Röyşən qovumudur. Bugün onlar da yenə də idarə edir. Yəni, lotuların əlindən milləti məcbur elədilər. Yəni, millət özü bilir. Yəni, mənim sözümə desinlər ki, şəhərlərdə yazsınlar ki, İlqar Hacıyev yalan danışır. Yəni, bu Röyşən Lənkəranskiyin əlindən bütün o birisi bazarları, Məhərrəm Pakrovun bazarlarından başqa oyunlar artisti elədilər, yığdılar, hamısını məcbur ora. İlk günlərdə güya bunlara şərait yaradırlar, bu güya bunlara həm ucuz olacaq, söz verdilər, aldatdılar. Bugünkü gündə, Tural bəy, hər gün arendanı artırırlar, xoşu gəlməyən padvalları var orada, Azərbaycanlılar özləri də təsdiq edir, o mühafizəçiləri, bu həmən Vites mühafizə, kim ki mənim şirkətimi elə basqın eləmişdilər, ha, Qod Nisanovun adamları. İnsanlarımızı çərdə salıb işgəncə verirlər. Aparıb bu Qod Nisanovun qovumları var.
idare edilenler. Alek'tir, hem Germandı, obisi, bu Alek kimdi? Alek Bakinski. Alek Bakinski o başka banditti. Alek Yusupov. Bu bandit deyirsiniz. Daha o İlham Əliyevlə görüşmüştüm. Necə bandit? Alek, bəli banditdir. Qodnisanov bandit deyil, İlham Əliyevlə qudadır. Qodnisanov ən böyük bandit elə Qodnisanovdur. Bütün lotuların başında camat lotu axtarır. Bütün lotuları öldürtdürən də Qodnisanovdur. Başında duran da Qodnisanovdur. Yəni bu cinayətkarlar cinayətkarlarla dostdur. Bu ortaqdır. Yəni Alek onu Ukraynadan iti qovan kimi qovubdular. Alek Bakinskini. İndi bilirəm Avropa ölkələrinin birindədir. O banditdir. İlham Əliyevin sifarişlərini eləyirdi. Güya diaspora rəhbəri idi. Yəni kriminal avtoritet, Azərbaycanın kriminal avtoriteti İlham Əliyevin diaspora rəhbəri idi o neçə illər. Yəni birindən birinə keçirik. Ancaq o qədər danışılası bunların bandit ətrafı var ki, bilmirsən aslında danışasın. Tural bəy. Yəni bu cinayət şəbəkə kurğu İlham Əliyev başda, onun üzərindən altda, mən sənə demişəm, Bəylər Eyüboğ, Bəylər Eyüboğun altında da qovumlar üzərindən bütün bu cinayətkarları belə kontrol edirlər. Tural bəy, əziz qardaş. Yəni bu hamısı cinayətkar. Food City-dən danışdınız. Dediniz ki, orada Azərbaycanlıları döyürlər, arenda verməyənləri. Bizi Rusiyadan çox insanlar izləyir. Döyürlər, döyürlər, gətirib bu qodun qovumlarından, yahudilərdən üzr istətdirirlər. Yəni millətimiz desin, biri kişi kimi çıxsın desin ki, İlqar Hacıyev yalan danışır. Var yoxlarını söylürlər, döyürlər, istəyəndə tutdururlar, məhrəmi neçə dəfə biabır-biabır evində tutdular, vurdular, deportasiya elədilər, sonra da tula payı ödüyürlər, küçük kimi oturub onlara ağzını açıb bağlayıb. Şəhərlərdə bir nəfər yazdı, baxın, İlqar Hacıyev, and olsun Allaha, hamısını düz deyirsən, Food City-də mən canlı şahidiyəm. Qardaş, mən bu da insan, mən bilmirəm ki, mən Amerikada oturmuşam, onlar oturub Moskvada. Yəni bu Qodnisanov reklam eləyib, İlham Əliyev biabırçı, bunu gətirib çıxardıb xalqımızın başına, xalqımızın tacı eləyibdi. Ancaq xalqımıza zülüm verir. Trollar da tökülüşüb bunu. Tural bəy, yəni bu insanlar yazsın şərtdə. Yəni baxanlar Moskvadan çoxdur bizi, izləyənlər çoxdur. Yazsınlar, həqiqəti söyləsinlər. Yəni bütün orada Qodnisanovun qohumları, yahudilər patçaqdır. Bizim azərbaycanlıları ikinci sort adamlar kimi baxırlar. Yəni bir atxot kimi baxırlar. Tural bəy. O ancaq gedir İlham Əliyevin qabağında götünü başına əyir, üzr istəyirəm xalqımdan. Ancaq o xalqımıza işgəncə gətirir. O Elman Bayramovun əlinlə bir yerdə patstavalar eləyirlər, tutdururlar, güya bunları sonra türmədən çıxartdırırlar. Yəni böyük bir insanların başına zülümlər gətirirlər. Tural bəy. İlqar bəy, bu siz Elman dediniz, Elman Bayram, bu Yaqub Bey doğum Oslo alverindən olan Narişkin dostu. Arvadı sürücü ilə qaçan yaramaz. Mən belə şeyləri danışmırdım evdə. Ancaq arvadı 2 milyon götürüb 2 milyon və sürücüsündən bir yerdə qaçmışdı. Yəni nəsə özdən arxamandı, uşaqlardan arxamandı. İlqar bəy, Qodnisanovla İlham Əliyev qudalığını niyə gizlədir? Baxın, bu 2022-ci ilin dekabrı idi, səhv etmirəmsə. Evləndiklərini elan etdi Mehriban Əliyeva sosial şəbəkədə ki, mənim oğlum evləndi, heç qızın üzünü də göstərmirdi o vaxtı. Arxadan xalqı təhqir edən bir şəkil paylaşdılar ki, öz aramızda evləndirdik. Niyə öz aralarında evləndirir və yaxud da ki, niyə bunun daha doğrusu şəriki deyirəm, mənə həqiqətən də şərikidir. Qudası kimdir, bildirmir, açıqlamırlar. Mən görmüşdüm, Heydər Əliyev öz oğlu İlhamı evləndirəndə qudası da var idi orada. Arif Paşayev də o bir tərəfdə durmuşdu. Sözün açığı, o Heydər Əliyevdən, Arif Paşayevin ondan sonra mən şəkilini görməmişəm heç bir yerdə. Çünki nifrət edirdi. Qodnisanov yəqin qorxur ki, bu bütün bizim söhüşçüyən blogerlər artıq onu da qohumlarını əlinə alacaqdılar. Yəni bunlar... Mən başqa bir şeyə diqqət yetirmək istəyirəm. Baxın, İlham Əliyevin öz qudasını gizlətməsi Qodnisanov da arxasında və Qodnisanov da sanksiyalara düşənlərdəndir
Və təbii ki, İlham Əliyev kimi bir dövlət başçısı özünün qızını ərə verəndə və yaxud ki, oğlu... Şərikdir, qoğundu şərikdir. Bunu sanksiyaların altında olan adamdan necə bu qoğun olsun? Hə, yəni o ciddi məsələ, özdə müharibə dövrünə düşmüşdü bu evlənmə məsələ. 2022-ci ildə müharibə artıq 9 aydır ki, 10 aydır ki başlamışdı Rusiya və Ukrayna müharibəsi. Onu bilirsən, hazırlayırlar. Balaca heyləri hazırlayırlar. Bu 7 ilin içərisində görəsən, hara geçsə, mən onsuz yadındadırsa, efirdə seçki günü demişdim o sözü. Sevinç xanım, sən mən olan günü deyəsən, demişdim o sözü. Bugün balaca heyləri tam hazırlayırlar. Bu 7 ilin içərisində bunu kişi göstərirlər ki, böyründə arvadı var, mənim. Bu artıq belə hörmətli kişilərdəndir. Nəm dədəsindən çıxır, Ərəb şeyxindən görüşür. Dədəsindən çıxır, prezidentlərlə görüşür. Dədəsindən çıxır. Yəni qardaşım, bu Lukaşenkonun gönlünə düşdük. Bu Lukaşenko qabaq Kolya oğlu var. Onu hara getsə özünlə daşıyıb aparırdı balaca vaxtında. Lukaşenkonu yaxşı başa düşürdü ki, uşaq yetim idi, boşanmışdılar. Yəni dədəsi böyründə ola bilər. Yəni insanlar atası indi anasıyla yaşamır. Ola bilər oğlu özündən olması vacibdir. Bu bir şey olmaz. Ancaq indi baxırıq ki, qardaş İlham Əliyev bütün günü oğlunu aparır, görüşdürür. Nəmmə arvadı vitse prezident, özü həm şah, padişah. Yəni bunlar çox biabırçı vəziyyətdir ölkədə. Tural bəy, əslində baxanda ağlamalı vəziyyətdir. Bu xalqımız seçkidə də gördü ki, gələcəkdə xalq özünü belə aparsa, yəni bunlar elə krallığa çevirəcəklər yavaş-yavaş. Yavaş-yavaş Rusiya dağılsa da, yəni Türkiyə dağılsa da, mən bayaq da dedim, İsrail bir... Xalq yatandan sonra İlham əlbəttə güclü olacaq. Mən xalq elə çıxır, deyir ki, efirin arxasında mən çox adamları görmüşəm. Çox insanlar mənim söz danışır. Orada çıxın, o Navalny bir söz deyirdi ki, ən azından bu yalanlarla ortaq olmayın, bu cinayətlərlə ortaq olmayın. Yəni susmayın, ən azından hər hansı bir iş görsəniz, gələcəyinizi bitirə bilərsiniz. Həm olmasanız, qardaş, mən Amerikada yaşayıram, Tural bəy indi İngiltərə, Avropa öz dünyasını gəzir, baxır. Yəni bizim itirməyə bir şeyimiz yoxdur, siz itirirsiniz. Bu ölkələrdə bizim çörəyimiz də var. Yəni bizim gözəl bir şəraitdə yaşayırıq. Bizim bir problemimiz yoxdur. Və İlham Əliyevdən, Qod Nisanovdan, həm Zakir Qaralovdan, Əşrəf Kamilovdan, həm kimlər o banditlərdən mən məhkəmə yolundan, həm qanun yolundan pullarımı alacağam. Yəni bu... İlham bəy, biz şəhərlərdə bir nəfər yazdı elə, mən onu ekrana çıxardım. Tural bəy, Qod Nisanov tək Moskvada deyil, bütün Rusiyada azərbaycanlı iş adamlarının ovuna çıxıb, Qod Nisanov Rusiyada olan yerli iş adamlarının malına, mülkünə əl qoyub, bütün əmlaklarını Əliyevə ötürür. Yəni, deyil, tək Moskvada deyil. Belə bir... Arkadaş, mənim malımı, mülkümü əlimdən, Əliyevin adından alan adam düz deyil. İnsan düz deyil. Mən inanıram və doğru deyil. Azərbaycanlılar, mən gən deyirəm, qul kimi işlətdirirlər. Lazım olanda söylər, döyürlər, işgəncə verirlər, insan da neynəsin, məcbur gedib çörəyinə görə çıxırlar o bazarlarda, zülümlər çəkib ki, nədir, İlham Əliyev yaramaz Azərbaycanda, insanlarımıza şərait yaratsa, o putçisi də nə gəzir, neft ölkəsi, oturub Azərbaycanda öz ailəsini gedər, gözəl bir işdə çalışar, ailəsini dolandırar. Yəni bunun mən... İcazənizlə mən bir çağırış etmək istəyirəm, elə madəm ki, bu mövzuya biz toxunduq. Rusiyadan bizi izləyənlər olur. Rusiyada xüsusən də bir orta biznesdən məşğul olanlar, böyük biznesdən məşğul olanlar, əgər siz Qod Nisanov və yaxud da başqaları tərəfindən əziyyətə, haqsızlığa məruz qalmışsınızsa, malınız, mülkünüz əlinizdən alınıbsa, sizə zorakılıq edilirsə, haqsızlıq edilirsə, haqqınızı əlinizdən alırlarsa, Qod Nisanov və yaxud da ki, Əliyevin hansısa qruplaşmaları tərəfindən xəbər verin zəhmət olmasa. Çıxın kontakta, Azad Söz kanalında mənimlə əlaqəyə keçin, xahiş edirəm. Biz onu ictimailaşdıraq, bunları utandıraq, biabır eləyək. Sizin adınızı verməyəcək kimsiniz. Amma ki, bilək ki, belə şeylər olur. Bu məlumatları verin, yayın və üzlərinə tüpürəyin. Xalq da üzlərinə tüpürsün.
Tural Bey, çok güzel bir verilişimiz oldu. Bizim hemen şey illediğimiz efirler bir saat olur. Çok illemirik. Seninle ki kalbimiz baksın rahat. Gelen defiye de söz saklayak. Kalbimize maraklı olsun. Çok sağ olun. Ve kaç ilgilerinizi devam edeyim. Çünkü kalka lazımsınız. Kalk görmeli. Bu gündelik konaklarınızı çağırın. Devlet edin. Çünkü kalkın ümidini kesmeyin. Tural Bey. Teşekkür ederim İlgar Bey. Minnettarım, sağ olun. İlgar Hacıyev Amerika Birleşmiş Ştatlarında bizimle beraber idi. Benim bir neçə kəlməm var, onunla da sonra yayımı ben bitireceğim. Değerli dostlar, çok ciddi hadiseler gelir. Azerbaycan balalarını yine qırmağa hazırlaşırlar. Zengezur söhbətlerinden yine bunu ortaya atıblar. Muharba çağırışları olur ve bu muharba çağırışları ile de yani insanlarda güya müharibəyə həvəs yaratmaq istəyirlər. Ermənistan Azərbaycan arasında müharibə yeni bir müharibə. Zəngəzur güya alırıq. Bu təbliğatları gedir. Əvvəllər də var idi, amma indi bunu həqiqətən də işə keçirmək istəyirlər. Bu günləri bir Azərbaycan hərbiçisi, mən xəbər də verdim, Ermənistan tərəfindən əsir götürülübdür. Deməli, məlumatda o bildirilir ki, Azərbaycan iki kəşfiyyatçısını göndərir Ermənistan ərazisinə. O Sünük rayonu ərazisində, Laçınından həmsərhəddi və orada bir hərbiçimiz əsir götürülür, digəri isə qaçıb canını qurtara bilir. İndi o əsirimiz var bizim. Və bu xəbəri yayandan sonra Ermənistan tərəfi Müdafiə Nazirliyi çıxıb təsdiqləyib ki, bir nəfər Laçında Azərbaycan hərbiçisi Səməz xəttini keçibdi və daha doğrusu Təməz xəttini keçib yox, azıbdı. Haradadır bilinmirik, axtarırıq onu. Yəni bir abırçılıqdır. Ermənistan bu xəbəri verəndən sonra bu deyir ki, biz itirmişik, axtarırıq amma onu. Dünən ki, da biz Ermənistanla kontakta keçdik və öyrəndik ki, bildik onlardadır da. Buna bir abırçılıqdır. Ümumiyyətlə, Müdafiə Nazirliyi çox böyük bir abırçılıqlar edir. Bu Zakir Həsrənovlu hələ də İlham Əliyev vəzifədə saxlayır. Zakir Həsrənovluq deyil, ümumiyyətlə, Azərbaycan hərbiçisi, bəli, içərisində çoxlu cəsuslar var. Və bu cəsuslar o tərtərdə törətdikləri qətliyamındakı o, nə bilim, kapitan, mayor, gizir, əskər cəsusları deyil, generalların cəsuslarıdır, Rusiyanın cəsusları. İlham Əliyev vasitəsilə cəsuslar, ilhamsız cəsuslar. Biri var ki, Azərbaycanda Rusiyanın cəsusları birbaşa Rusiya ilə bağlılığı olan, xüsusi kəşfiyyat orqanları ilə bağlılığı olan cəsuslar, istər hərbisində, istər fövqəladəsində, istər polisində, istər mediasında, bəli, mediada da cəsuslar var. Biri var ki, birbaşa onlarla, bir də var ki, İlham Əliyev vasitəsilə, Azərbaycan hakimiyyəti vasitəsilə cəsusluq eləyirlər. Daha o, Rusiyada kimisə tanımır, hansısa kəşfiyyat orqanının generalını tanımır. İlham Əliyevi və yaxud da ki, onun rəhbərliyini tanıyır, hansı nazirlikdə tanıyır, kimlərsə vasitəsində tanıyır. Yəni, şəbəkədir bunlar, piramida kimi, cəsus piramida şəbəkəsidirlər. Yəni, Ermənistan Azərbaycan arasında döyüşlər ola bilər, müharibə ola bilər və sonra da sizi sevindirmək adı ilə bayrağımızı biz Zəngəzura sancdıq. Bunlar sizə lazımdırmı, bizə lazımdırmı, bizə balalarımızın qırılması lazımdırmı, bizə boş torpaqlar bizim nəyimizə lazımdır, hə? O boş torpaqlar bizim nəyimizə lazımdır. Hələ də ki, dünyada o torpaqlar bizim tanınmır. Bizim deyil. Bizə boş torpaq nəyə lazımdır? O torpaqlarda İlham Əliyev yenə bizneslərini qursun. Bizim balalarımızı qırsın, sonra bizneslər qursun. Lazımdır bizə bu. Sizə lazımdır. Sizə lazım deyil. Çünki qırılan sizin balalarınız olacaqdır. Amma onun balaları yenə milyardlar qazanacaqdır. Silah satacaqdır, neft satacaqdır. Bizi piyada kimi istifadə edir. Taxta, o şahmat taxtasında piyada kimi. Qabağa verirsən, o peşqaları verirsən, qabağa vurur, at qazanır, oyunu udur, mat eləyir və çoxlu pul qazanır. Arxadakı o şah, vəzir, fillər, top gizlənir. Sizi bizi qabağa verir, öldürtdürür. Onun görə də diqqətli olun, dəyərli azərbaycanlılar. Protest edin, etiraz edin. Dözməyin bununla, azad sözü izləyin, yayımlarımızı bəyənin, paylaşın. Bizi 3000-dən çox insan izləyir, amma ki 2200 nəfər bəyənib. İzləyən hər bir kəsdən xahiş edirəm, bəyənin. Ola bilər bizi televiziyadan izləyirsiniz, amma telefonunuzdan götürün, azad sözü basın, abunə də olun və bəyənmə düyməsində telefondan basın.
ki sayımız daha çox alsın. Təşəkkür edirəm sizə. Canlı yayımları çalışacağım zaman-zaman edim. Və elə bu mövzu, sonuncu danışdığım mövzu da növbəti canlı yayımımız yəqin olar. Allah eləsin, döyüşlər falan baş verməsin, olmasın, müharibə olmasın. Biz istəmirik, bezdik, yetər artıq, bitsin artıq. İlham Əliyev sülh müqaviləsi imzalasın. İmzalamır. İmzalamır, çünki Putin icazə vermir. Çünki sərf eləmir ona. Bir düşmən olmalı da axı. Düşmən olmalı da axı, cəmaatı qorxudum ki, bizim düşmənimiz var. Sən məndən çörək istəyirsən, ey xalq. Sən məndən haqq istəyirsən, hüquq istəyirsən. Düşmən var axı orada. Döyüşlər gedir, müharibə var. Hər an təhlükə var. İlham Əliyev deyir da, vətənpərvərlik ruhu ilə biz insanlarımızı böyüdək. Bax, onlar hamısı pərdədir. İlham Əliyevin gizləndiyi pərdədir. Arxasına keçdiyi pərdədir. Salamat qalın.